Salam, xoş gördük. Xoş gördük. Salam, xoş gördük. Salam. Özünüzü təqdim edin. Günel Qasımova. Mən Sərxan Tamverdiyev, 17 yaşım var. Şirinov Əli Bayramoğlu. Peşəniz? Müəllim. Tələbəyəm Azərbaycan Dövlət Neft və Sənaye Universitetində İnformasiya Texnologiyaları və İdarəetmə Funksiyası fakültəsi üzrə Radiotexnika və Telekommunikasiya mühəndisliyində deməli dərs alıram. Fortepiano müəlliməsi. Məktəbi neçə ildə bitirmisiniz? 2020-ci ildə bitirmişəm. 2012-ci. 1985-ci ildə. Məktəbdə necə şagird olmuşsunuz? Yaxşı, sakit. Sakit şagird. Heç belə maraqlı sərgüzəştlər yaşamayıbsınız. Neyini uşaqlarınız? Dərsdən qaçdıqları olubdu. Sadəcə sumkanı götürüb dərsə girib qaçdan uşaqlar olubdu. Bəli, elə. Bəs siz həmin vaxt neynəmisiniz? İş nədə deyil. Mən dərsimdə oturmuşam, onlar çıxıb gediblər. Onda aranız elə də yaxşı olmuyor. Çünki o hamıya qoşulub getməyən şagird. Hamı qaçmıyor, hamı qaçanda qatırdıq. Hə, yəni sizlə bir nəfər, iki nəfər gediblər, məsələn, onda qoşulmamışıq. Və sizdən küsməyiblər ki, niyə bizə qoşulub qaçmayırsınız? Xeyr. Qoşulub qaçmamağa səbəb nə olub? Yəni valideynləmi qorxmusunuz, dərsə olan sevginiz mi olub? Yoxsa sakit olmusunuz? Səbəb tapmamışam, unutmuşam dərsimdə, sonra da qutaran sonra çıxıb getmişəm evə. Başa düşmürsünüz onlar niyə qaçıb? Onlar istəmiyiblər, sadəcə bəzi səbəblər olubdu, indi ona görə gediblər. Lap yaxşı. Məktəb illərim əsasən mən müəllimlərlə yaxın, həmçinin müəllim və şagirdlərlə sinif yoldaşlarımla hörmətli şəkildə olmuşam. Düşünürəm ki, həm məndən sonra oxuyanlar, məndən əvvəl çıxmışlar və mənlə oxuyan uşaqlar, şagirdlər məni hörmətli bir şəxs kimi tanıyırlar. Onda dəcəl olmamısınız? Xeyr. Ancaq bir şahidlik eləmişsiniz də dəcəlliklə bağlı olan proseslərdə, nə bilim, məktəb illərində yadınızda maraqlı hansı anlar qalıb? Bax, ondan birini bizimlə bölüşürüz. Maraqlı anlar bəzən siniflə birlikdə hər hansısa bir çıxış edirdik bütün məktəbin qabağındakı Qarabağla bağlı, məsələn, müəyyən bir tədbir keçirmişdik. Ondan əlavə siniflər arası əlaqə yaxşı olduğundan bütün siniflər yığılıb müəyyən bir yerə ekskursiyamı getmək və yaxud da ki, dərsdən sonra hansısa qalıb söhbətlər etmək təbii ki, də yadda qalan hadisələrdə maraqlananlardan olmuşdu. Hansı məktəb olmuşdu? 27 nömrəli. Bugün yenə sizi bir şagird olaraq o illərə qaytaracaq. Hazırsınız? Bəli. Hansı fəni daha çox sevmişsiniz? Əsasən, ingilis dili, Azərbaycan dili bana daha yaxşı olubdu. Məktəb illərinə yadınızda qalan hansı xoş xatirələriniz var? Necə şagird olmuşsunuz? Məktəb illəri çox gözəl xatirələr yadımızda qalıb. Demək olar ki, nə nadinc olmuşam, nə də dəcəl olmuşam, orta olmuşam. Bir dəfə məktəbdə uşaqlarla bizim, Allah rəhmət eləsin, Şəmil müəllim məktəbimizə yaxın bir yerdə çox gözəl Kəlbəcər muzeyi açmışdı. Kəlbəcər muzeyi eşitmiş olarsınız, məktəbin yaxınlığında. Həmişə boş vaxtları biz gedirdik orada muzeyə baxırdıq, dəfələrlə. Bir dəfə ədəbiyyat dərsində uşaqlara dedim ki, bizim ədəbiyyat kabinəsi ikinci mərtəbədə yerləşirdi. Şüşələri yeriyəndə tərpənirdi. Dedim uşaqlar, mən ayağımla silkələyəcəm, şüşələr səs eləyəndə çıxıraq ki, zəlzələ. Dərs pozaq, qaçaq, gedək muzeyə. Biz ayağımla mən silkələdim, qabaqda oturmuşdum birinci partada. Uşaqlar qışqırışdı ki, zəlzələ. Biz inanmadıq ki, belə olar. Bütün sinifdən hamı çıxdı çölə. İkinci mərtəbə, birinci mərtəbə qarışdı bir-birə. Hələ ona görə deyirsiniz nadinc olmamışam, hə? Ona görə məktəbi qatdıq bir-birə. Hələ bu sizin nadinc olmadığınız halınızdır. Gör, indi nadincliyi eləsəz nə olardı? Bəs görək, bugün sizi yenidən o illərə qaytara biləcəyikmi? Hazırsınız mı? Hazıram, inşallah. Elə isə başladıq. Qazax rayonunda dünya, ölkə və yerli əhəmiyyətli neçə tarixi abidə var? 112. 112. Bəs deyirsiniz, şansım yoxdur. Görsünüz mü, siz cavab verdiniz. Təxmini demək olar da yəqin ki. Təxmini deyin. 112. 112 tarixi abidə var. Onlardan 54-ü arxeoloji, 46-ı memarlıq, 7-si monumentaldır, 5-i də dekorativ tətbiqi incə sənət abidəsidir. Növbəti suala keçirəm, Azərbaycan dili fənnindən də sualımız. Azərbaycan dilinin leksikologiyası neçə qismə ayrılır? Müasir və tarixi leksikologiya. İki. İki. İki qismə ayrılıb. Bunlar hansı ola bilər? Müasir və tarixi. Leksikologiya olmaq üzrə iki qismə ayrılır. Doğru cavab verdiniz.
Ədəbiyyatı necə? Maraqlıydı mı sizin üçün oxumaq, yoxsa? Ortaydı. Siz belə dedikcə düzgün cavablarınızın sayı çoxalır, hiss edirəm. Həm yazılı, həm də şifahi ədəbiyyat neçə ədəbi növə bölünür? Həm yazılı, həm şifahi. Üç. Üç yerə bölünür. Hansılarda deyə bilərsiniz? Lirik, ədəbi, bir də dramatik. Düzgün cavab verdiniz, təbrik edirik bu sualınızı da düzgün cavablandırdığınıza görə. Üç. Üç. Hansılar fikirləşirsiniz? Hansılarıydı? Lirik, epik, bir də dramatik. İki yer. İndi çoxaldı. Üç yerə. Aha, hansılar? Lirik, epik və dramatik. Dramatik növ. Azərbaycanda may gülü cinsinə neçə növ daxildir? Üç. Əlaçıların rəqəmi. Əlaçıların rəqəmi. Hə, hansı da əlaçılar neçə alır? İki. Əlaçılar? Beş. Beş. Necə, necə? May gülü cinsinə neçə növ daxildir? Beş. Beş düzgün idi. Yaltmac bilirsiniz? Yaltmac. Bəli. Deyin görək. Yanıltmaz. Getdim, gördüm bir dərədə iki kərkör kürkü yırtıq kirpi vardı. Dişi kərkör kürkü yırtıq kirpi, erkək kərkör kürkü yırtıq kirpinin kürkünü yamamaqdansa, erkək kərkör kürkü yırtıq kirpi, dişi kərkör kürkü yırtıq kirpinin kürkünü yamayırdı. Siz bunu yanıltmaş kimi yox, nağıl kimi dediniz. Elə deməyə nə var ki? Bu mis nə pis mis imiş, bu mis kaşan misi imiş. Bu mis nə pis misiymiş. Bu mis kaşan misiymiş. Kaşan misiymiş. Kaşan misiymiş. Kaşan. Kaşan. Siz yavaş yavaş deyəmisiniz. Kaşan misiymiş. Bu mis nə pis misiymiş. Bu mis kaşan misiymiş. Kaşan. Kaşan. Bu pis nə mis. Hələ başlığını deyəm. Bu mis nə pis. Bu mis nə pis misiymiş. Kaşan misiymiş dedi. Kaşan misiymiş. Bu mis nə pismiş imiş, yenə səhv dedi. Miş dedi. Bu mis nə pismiş imiş, aha, okey. Deməli, bu mis nə pismiş imiş, bu mis kaşan misiymiş. Bu yanıltmac olmadı, yavaş dedi. Aha. Bu mis nə pismiş imiş, bu mis kətan misiymiş. Kətan deyil, kaşandır. Kaşan misiymiş. Pis deyil ilk şey üçün, ancaq bir də gedək. Bu mis nə pismiş imiş, bu mis kaşan misiymiş. Bir də verin, atalar üçdən deyim. Birinin başqa cür mən bilirəm. Görsünüz, yadınıza düşdü. Deyin, ondan əvəzləşdirək. Getdim, gördüm bir dərədə ki, kər, kör, kürtü, yurtu, kirpi var. Dedim, ay, ki, kər, kürtü, yurtu, kirpi, kürtü, kirpi. Dişi kər, kör, kürtü, yurtu, kirpinin kürkünü yamamaqdansa, iki kər, kör, kürtü, yurtu, kirpinin kürkünü yamayır. Bu da alınmadı. Bu da. Nəsə yadımızdan çıxıb qatışdırdı. Orta məktəb vaxtında 5-ci sinifdən səbirəm, mənimsə bu qalmışdı. Başdan getdik. Yenidən. Bu mis nə pis misiymiş. Bu mis kasan misiymiş. Əşi yox, siz hiç yavaş-yavaş deyə bilmirsiniz. Bu mis nə pis misiymiş. Bu mis kasan misiymiş. Riyaziyyatdan aranız necədir? Orada obislər kimi. Obislər kimi demək, buna düzgün cavab verəcəksiniz. Mən sizi kəşf elədim. 4 mərtəbəli məktəb binasının hər mərtəbəsində 20 sinif otağı, hər otaqda da 15 parta var. Deməli, bu məktəbdə cəmi neçə parta var? Yəsək, 0-5. Biraz yuxarıdan yazın, orada yer yoxdur. Əlində haqqı hesab gedir. Siz lövbəz ot gətirin. Rahat olsun. Mən yenə də gəlib 840-ə çıxıram, amma bilmirəm niyə. Yox, səhv çıxırsınız. Çox gedirəm. Səhv, yox, az gedirsiniz. Az gedirəm. Siz 20-ni vurun 15-ə, o asan. Aha. Onu da vurarsınız 4-ə. 1200. 4 dəfə 2, 80 ota. Bir də hər otaqda 15 parta var. 80-i də vuruq, 15-i də vuruq 80-ə. Elik 8 dəfə 5, 40. 8 dəfə də... Siz bir villa tikdiniz, məktəb yox. 20-ni 15-ə vuruq. Vurun da. 30. Yox, 2 dəfə 5, 10. 0, 1 yadda, 2 dəfə 1, 2, hə, 1 də yadda 3. Hə, bağışlayın, 3. 3 dəfə də 4, 12. Neçə elədi?
1200. Nəhayət. Hesablayın bura kimi. 4 mərtəbəli məktəb binasıdır. Onun hər mərtəbəsində 20 dənə sinif otağı fikirləşin. 20 dənə sinif otağı. Hər otaqda da 15 parta var. 100 yox, biraz çoxdur. Minliyə gedirik. Onda istiqamətini deyin, necə hesabladınız, nə fikirləşirsiniz? Vurur sən də orada. Nəyi nəyə vurur? Əvvəlcə 20 dənə sinif otağında ümumi neçə dənə part olmağını, deməli birində 15-dirsə, 20-ni 15-ə vurur. Eləyir 1000. Yox, o 1000 eləməz, eləmi? Görürüm. Sonra onu da vururuq 4-ə, o alınan cavabı. Bilmədiniz, 1200. Bu məktəbdə cəmi 1200 part olubdur. Növbəti sualımız belədir. Azərbaycan Respublikasının gerbində hansı ağacın budağını və bitkini görmək olar? Palıd ağacın. Aha, bəs hansı bitkini? Sümbül. Sümbül. Düzgün cavab verdiniz, təbrik edirik. Sümbül. Bəs ağac? Ağac olaraq palıd ağac. Bəli, düzgün cavab idi, təbrik edirəm. Sümbül və palıd. Aha, sümbül və palıd ağacın düz dediniz, düzgün cavab idi. Dünyanın ən dərin çökəkliyi hansıdır? Mariana çökəkliyi. Düzdüm. Mona Lisa. Sən. Bütün bildiyiniz qız adlarını deyəsiniz, evdə dava düşəcək. Marian. Aha, dünyanın dediniz ən dərin çökəkliyi hansıdır? Marian. Marian çökəkliyi idi, düzgün cavab idi. Müqaviməti ölçən cihaz necə adlanır? Manometr. Niyə M ilə başlayır ona görə? Yox. Bəs niyə elə fikirləşdiniz? O yogada deyilərək hansı söz deyilər? 10. 10. 10 metr. 10 metr. 10 metr. Müqaviməti ölçən. Bir dəqiqə. Voltmetr döyüldü. O cəriyanı ölçüldü. Bu yoga ilə məşğul olanların sözünə oxşur. Gözün yox, nə deyirlər? 10 metr. Asan tapdı, salam olsun. 10 metr. 10 metrdir. Və sonuncu sualımıza gəldik. Çatdıq. Standart dövrü cədvəldə neçə qrup var? 18. Kimyadan standart dövrü cədvəldə 4 qrup. Xeyr, biraz çoxdur, 10-luq. 10, 12 yoxsa 18? 18. Tən, elə. 10-luq artırırsınız. 810, 81. Qavanı 380, 18 daha da olsun. Mən hər şeyi dedim, yəni ondan var. 8-lü qavanı 1 qoya bilir. Deməli, dedin, standart 4-cü cədvəldə necə? 18. 18 doğru cavab idi, nəhayət. Suallarımız bitdi. Özünüzü necə hiss edirsiniz? Çox rahat, yaxşı. Məktəb illərinə geri qayıda bildiniz, yoxsa əksinə? Bəli. Biz də təşəkkür edirik ki, gəldiniz. Çox sağ olun. Təşəkkürlər. Elə bilin ki, bir müəllimin suallarına cavab veririz. Özünüzü necə hissedirsiniz? Biraz normal deyim də, biraz pis daha doğrusu. Niyə? Çocuğumsuna düzgün belə də yaxşı səlis cavab verərdim deyim. O məktəb oxuyanda demək lazımdır ki, çocuğumsun yaxşı oxuyub, yusda yaxşı balla girərdim. Əsas odur ki, girdiniz sinüsdə və əsas odur ki, suallarımıza da cavab verirdiniz. Əsas odur nəticə. Təşəkkür edirik gəldiyiniz üçün. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Siz sağ olun. Narahat hiss elədim. Həyəcanlandım. Həyəcanlı olduğunuz hiss olunurdu, ancaq narahat olduğunuz hiss olunmurdu. Çox sağ olun, təşəkkür edirik ki, gəldiniz. Çox sağ olun, minnətdaram. Allah razı olsun sizdən də. Sağ olun. Sağ olun.